əziz abituriyentlər, bugünkü dərsimiz olacaq qurtlardan. Biz burada öyrənəcəyik yastı qurtlar tipi, sap qurtlar tipi və həlqəvi qurtlar tipi. Vaxt itirmədən başlayaq birinci yastı qurtlar tipimizdə. Yastı qurtlar tipində ilk dəfə hansı orqanlar yaranıb? Gəlin ona baxaq. İlk dəfə bunlarda yaranıbdır ifrazat sistemi. Özü də ki, protonefridal tipli, yəni ulduz şəkilli ifrazat sistemi. Daha sonra bunlarda həmçinin toxuma və orqanlarda formalaşıbdır. Ektoderma, endoderma qatları əvvəlcə var idi bağırsaq boşluqlularda. Artıq burada həmin ektoderma və endodermanın arasında birləşdirici toxuma mayeəsindən ibarət parenxim mayeəsi ilə dolu və mezoderma qatı, üçüncü qat, orta qat yaranır. Bunlarda 2 ədəd sadə pigmentli gözlər vardır. Sinir sistemi də düyünlü sinir sistemi yaranıb ilk dəfə bu tipdə. Bundan əvvəlki tipdə isə səpkili və yaxud da diffuz sinir sistemi var idi. Düyünlü sinir sistemi ilk dəfə yastı qurtlar tipində yaranıb. Və biz bilsək ki, bütün tiplər hər biri proterozoa erasında yaranıb. Deməli, adını çəkdiyimiz tiplərdə baş verən yeniliklər, ortaya çıxan yeni əlamətlər hər biri proterozoa erasında yaranmışdır. Sonra bunlarda həzm sistemi yoxdur, qan-damar sistemi yoxdur. Həzm sisteminin belə deyək ki, yoxdur demək deyil də, qan-damar sistemi yoxdur. Həzm sistemində isə anusu yoxdur, yəni kör qutarır. Bu zaman qida iki tərəfli hərəkət edir. Birazdan bunun haqqında danışacağım. Bütün nümayəndələri hermafroditdir. Biz öyrənirik yastı qurtları kirpikli qurtlar sinifinin nümayəndəsi Ağplanarinin üzərində. Deməli, Ağplanari üzəri kirpiklərlə örtülüdür. Kirpikli qurtlar sinifinin yırtıcı həyat tərzi keçirən nümayəndəsidir. Dərəzələ qruplarına əsasən uzununa həlqəvi əzəllər daxildir. Həlqəvi əzəllər epidermisin altında yerləşir. Bu zaman belə deyə bilərik ki, epidermisin birbaşa altında həlqəvi əzələlər, həlqəvi əzələlərin altında isə yerləşir deməli uzununa əzələlər. Sonra bir də bunların altında isə çəpinə əzələlər də var. Keçək sinir sisteminə. Bunlarda sinir sistemi qeyd etmişdik ki, düyünlü sinir sistemidir. Bunların başında 2 ədəd sinir düyünü olur. Həmin o 2 dənə sinir düyünündən 2 ədəd sinir sütunları bədənin önündən sonuna qədər uzanır. Bunu mən şəkildə gördüyünüz kimi göstərə bilərəm. Bax, bu gördüyünüz sinir sistemidir. 2 dənə sinir düyünüdür və bədənin önündən sonuna doğru uzanan sinir sütunundan ibarətdir. Bu sinir düyünlərindən sayına görə imtahana sual gələ bilər. Deməli, bir cüt sinir düyünü vardır. Həzm sistemindən danışsaq, bunlarda həzm sistemi qarın ağız qarında yerləşir. Baxın, burada yerləşir. 3 dənə bağırsağı var. Bağırsağın biri önə doğru, ikisi isə arxaya doğru uzanır. Bu yırtıcı heyvandır. Ağzında, qarının ortasında yerləşir. Udlağını çölə çıxardaraq qidalarını tutur. Qidanı bağırsaqların sonuna doğru hərəkət edir, həzm olunur. Həzm olunmayan qida qalıqları yenidən ağız vasitəsilə xaricə atılır. Qida iki tərəfli istiqamətdə hərəkət edir, çünki anus yoxdur, bağırsaqlar kör qutalır. Sonra çoxalmasından danışaq. Çoxalmasında danışa bilərik ki, Ağplanari hermafroditdir. Mayalanması daxilidir. Dişilərdə əsasən yumurtalıqdan 2 ədəd, yəni bir cüt yumurtalıqdan və çoxlu toxumdan ibarətdir, toxumluqdan. İndi bunu buradan digər şəkildən göstərsək daha yaxşıdır. Deməli, bunlarda 2 ədəd olacaqdır yumurtalıq, yəni bir cüt çoxlu toxumluq. Baxın, burada da göründüyü kimi. 2 ədəd yumurtalıq, bunlar isə çoxlu toxumluqdur, hermafroditdir. Çoxalması da bunlarda düzünə inkişaf edir, sürfələri yoxdur. Yumurtadan cavan planarilər çıxır, düzünə inkişaf gedir. Mayalanmada mayalanmış yumurtalar qovuğa yerləşdirilir və xaricə atılır. Bu zaman
qeyd etmişdik ki, mayalanma daxilidir. Daxildən mayalandıqdan sonra xaricə göndərilir yumurtalar. Sonra keçək tənəffüs sistemindən danışaq. Bu kirpikli qurdların xüsusi bir tənəffüs orqanı yoxdur. Bütün bədən səthi ilə bunlar suda həll olunmuş oksigenlə tənəffüs edir. İfrazat sistemi isə proteinefridal tipli, yəni ulduz şəkilli hüceyrələrə malik səpələnmiş kanallardan ibarət deyə bilərik orqandır. Bu kanalcıqlar bədənin yanları ilə uzanır. 2 ümumi borucuğa açılır. Hər borucuq isə ayrılıqda bədəndən xaric edilir. Burada da onun Aqualanarinin biz ulduz şəkilli proteinefridal tipli orqanını görmüş olarıq. Sonra keçək regenerasiyadan danışaq. Regenerasiya nədir? İtirilmiş orqanın, bədən üzvünün bərpa olunmasıdır. Biz hər hansısa bir hidranı götürüb bir neçə hissəyə bölsək, həmin bölünmüş hissələrdə görürsüz, çatışmayan hissələri hidra tamamlayır, bərpa eləyir orqanizmi. Burada nəticədə 3 hissəyə bölmüşdümsə, artıq 3 dənə hidranı əldə etmiş oldum. Bu yolla hidrada qeyri-cinsi çoxalmanı həyata keçirmiş olur. Sonra keçək növbəti sinifimiz olan sorucu qurdlar sinifi biohelmintlər. Ümumiyyətlə helmint sözünün mənası qurd deməkdir. Bio isə inkişafını canlının bədənində tamamlayan qurd deməkdir. Biz bugün danışırıq qaraciyər sorucusundan. Deməli, qaraciyər sorucusu sorucu qurdlara aiddir. Üzəri kirpiksiz epiteli ilə örtülü olur. Əsasən bunun 2 ədəd sormacı olur. Sormaçlardan biri ağız sormacı, biri qarın sormacı. Təbii ki, burada görünmür. Ağız sormacı həm yapışır, həm soğurmağa, qidalanmağa xidmət edir. Qarın sormacı isə yalnız yapışmağa xidmət edir. Sonra həzm sistemindən danışsaq, bunlardan dedik ki, ağız başda yerləşir. Ağızdan 2 dənə bağırsaq olur, öndən arxaya doğru uzanır. Amma Aqualanaridə biri önə, ikisi arxaya uzanırdı. Bunlarda da eynən həzm sistemi kör qutarır bağırsaq. Qida 2 istiqamətdə hərəkət edir. Qan və qaraciyər hüceyrələri ilə əsasən qidalanırlar. Tənəffüs sistemi yoxdur, oksigensiz mühitdə yaşayırlar. Enerji, ATF sintezinin yalnız qlikoliz, natamam parçalanmasından istifadə edirlər. İfrazat sistemi yenə proteinefridaldır, lakin bədənin kənarlarında yerləşən ümumi qovucuqlara, sidik qovucuqları, rezervuar deyərik, yəni sidik hissəsi var. Sidik hissəsinə toplanır, sonra bir dəliklə xaricə açılır. Sinir sistemindən danışsaq, burada 3 cür sinir sütunu olur, bir cüt sinir düyünü olur, Aqualanaridən fərqli olaraq. Sonra danışaq bunun çoxalmasından. Əsasən deyirik ki, bu qurdumuz hermafroditdir. Bədənin ön hissəsində, baxın bu hissələri biraz qeyd etmək lazımdır. Bədənin ön hissəsində 1 ədəd yumurtalıq, 2 ədəd toxumluq olur. Qaraciyər sorucusu hermafroditdir, biohelmintdir. İnkişafını canlı orqanizmin bədənində dəyişir. Sahib dəyişməklə gedir. Əsas sahibi insan və ya qaramaldır. Aralıq sahibi isə gölməçə ilbizidir. Gəlin biz birincisi bunun sxemindən şəkil üzərində danışaq. Deməli, burada onun bir həyat dövriyyəsini görürük. Başlayaq sistadan. Deməli, qaraciyər sorucusunun sistaları gölməçənin yanında olan otların üzərinə yapışır. Natəmizlik nəticəsində həmin burada olan insana yoluxada bilər. Qeyri-peşəkar şəkildə əllər yuyulmadıqda, natəmizlik baş verdikdə insan bunu uda bilər və yaxud da ki, qaramal gəlib otlarla qidalanır. Otla qidalanan zaman sistanı da qəbul etmiş olur. Sista keçir orqanizmin, yəni əsas sahibi qaramalın bədəninə. Sistadan yetkin fərd çıxır. Yetkin fərd həmişə əsas sahibin orqanizmində olur və əsas sahibin bədənində hər zaman cinsi yolla çoxalır. Cinsi yolla çoxaldıqdan sonra əsas sahibi yumurta ilə tərk edir. Yumurta deməli kirpikli sürfəyə çevrilir, hansı ki su mühitinə düşməlidir mütləq. Suda bir müddət kirpikli sürfə üzür, daha sonra aralıq sahibi olan göl ilbizini tapır. Göl ilbizinin bədənində isə ilkin olaraq sürfə mərhələsini keçirir və aralıq sahibin bədənindən quyruqlu sürfə olaraq çıxır. Quyruqlu sürfə bir müddət suda üzdükdən sonra gəlib su yanında olan
nəyə yapışır? Bitkilərə yapışır və quyruğunu itirərək sistaya çevrilir. Burada biz qaraciyər sorucusunun deməli həyat dövriyyəsini gördük. Buradan qeyd götürə bilərik ki, insan da qaraciyər sorucusunun əsas sahibi ola bilər. Deməli, əsas sahibə nə ilə girməlidir, nə ilə çıxmalıdır? Yazaq. Bir də aralıq sahib. Deməli, əsas sahibə girir nə ilə? Gördüyünüz kimi sista. Əsas sahibdən hər zaman bütün qurdlar çıxmalıdır yumurta. Yumurta suya düşür, amma aralıq sahibə kirpikli sürfə ilə girir. Kirpikli sürfə. Aralıq sahibdən çıxır quyruqlu sürfə. Bunların deməli insanda törətdiyi xəstəlik fasilyoz xəstəliyi adlanır. Bu şəkildə bunu əzbərləyirik. Əsas sahibə nə ilə girdi, nə ilə çıxdı? Aralıq sahibə nə ilə girir, nə ilə çıxır? Burada qeyd götürmüşəm ki, ən çox metamorfoz formasına, yəni şəkil dəyişməyə ilə gedən, inkişaf edən qurd qaraciyər sorucusudur. Yəni gördüyünüz kimi müxtəlif sürfələri var. Kirpikli sürfə, quyruqlu sürfə və s. formaları vardır. Sonra keçək növbəti qurdumuza. Bunlar lent şəkilli qurdlardır. Lent şəkilli qurdların nümayəndəsi biz keçəcəyik 2 ədəd qurd, biri exnikok, biri isə öküz solteri. Şəkildə gördüyünüz qurd lent şəkilli qurdlar sinfinin nümayəndəsi olan öküz solteridir. Öküz solterinin bədəni deməli başçıq, boyuncuq və sormaçlardan ibarətdir. Başçıq hissəsinə diqqətlə fikir versəz 4 ədəd sormac var. Hansı ki bu sormaçlar vasitəsilə bağırsağa yapışır, həm qidalanır, həm yapışır. Daha sonra boyuncuq var. Boyuncuqdan sonra isə 1000-ə yaxın var bizim burada boğumlarımız. Bədənin ən yaşlı hissəsi sualı verildikdə biz onun başçıq və boyuncuğunu götürəcəyik. Boğumların içərisində ən yaşlısı sorulsa, ən sonuncu boğum ən yaşlı boğumdur. Bəs ən cavan boğum boyundan sonra ilk boğum, boyuncuqdan sonra ilk boğum, ən cavan boğum hesab olunur. Bu qurdlarda parazitliklə əlaqədar həzm sistemidir, qan damardır, tənəffüsdür. Bunlar reduksiya uğrayıb. Bunlar oksigensiz mühitdə tənəffüs edirlər. Bunlarda çoxalmadan danışsaq, hər belə deyək, boğumda hər bir boğumda 2 paylı yumurtalıq və çoxlu toxumluqdan ibarətdir. Bu qurdlar da yenə hermafroditdir. Çünki qurdların əksəriyyəti insan orqanizmində və yaxud da hər hansı bir canlının orqanizmində çoxalan zaman erkək dişi, dişi erkəyi axtarmasın deyə, çətinlik törətməsin. Onlarda bir uyğunlaşma olubdur hermafrodit şəkildə. Sonra keçək nəyə? Bunların əsas sahibi yenə aralıq sahibi var. Çünki bunlar da bioelementdir. İnkişafını canlı orqanizmin bədənində dəyişir. Gəlin birincisi baxaq bura. Qəbul imtahanında qurdlardan hər il, hər 2 imtahana da sual düşür. Deməli, ilk öncə yenə otların arasında bizim var yumurtalarımız. Bu yumurtaları qaramal yeyir. Qaramalın bədənində yumurtalardan 6 dənə qarmağı olan çıxır sürfə. Sürfə onun mədəsinə gəlir və mədənin divarını deşərək qan vasitəsilə əzələlərə yığılır. Əzələdə noxud böyüklükdə finna əmələ gətirir. Həmin bu finnalar uzun müddət canlının, malqaranın ətində, əzələsində yaşayır. Ta ki, həmin bu malqara kəsilir və bunun ətini tam yaxşı bişirilmədikdə, gözdən diqqətdən, nəzərdən qaçıldıqda insan yeyir. İnsan bunu yedikdə, təbii ki, insanın bədəninə daxil olmuş finnalar yetkin qurda çevrilir və insan orqanizmində başlayır cinsi yolla çoxalmağa. İnsanda çoxaldıqdan sonra insanı əsas sahibi olduğuna görə yumurta ilə tərk edir. Burada başlayaq indi əsas və aralıq sahibə nə ilə girir, nə ilə çıxır. Əsas sahib, aralıq sahib. Əsas sahib insandır.
İnsana daxil olur finna ilə. Bişməmiş ətdən finna keçir. İnsan onun əsas sahibi olduğuna görə insanı həmişə tərk eləməlidir yumurta. Daha sonra isə aralıq sahib. Aralıq sahibə isə yenə yumurta ilə gelir, çıxır finna ilə. Yəni buradan fikir versəz, aralıq sahibdən çıxdığı finna əsas sahibə girir. Əsas sahibdən çıxan yumurta aralıq sahibə girir. Bunlar həm qara malda, həm də insanda xəstəlik törədir. Qara malda törətdiyi xəstəlik finnoz, insanda törətdiyi xəstəlik isə triarinxoz xəstəliyidir. Hansı ki, imtahanda elə bu qaraciyər sorğusunun biohelmintmi olduğu sorğulurdu. Bir də insanda törətdiyi xəstəlik. Sonra keçək növbəti ən təhlükəli qurdlardan biri hesab olunan Echinokok lent şəkilli qurdların digər nümayəndəsi. Bu ən təhlükəli qurdlardandır. Qeyd etdiyim kimi bədəni 3-4 buğumdan ibarətdir. Hansı ki, bunun deyirik ki, əsas sahibi itlər, pişik, ayı, çaqqal, canavar, yəni yırtıcı heyvanlardır. Əsas aralıq sahibi isə dinc heyvanlardır. Bunlara məsələn insan da aid olacaqdır. İnsan, inək, qaramal, qoyun, quzu bunlar bunun aralıq sahibidir. Sual gələ bilər. İnsan hansı qurdun aralıq sahibidir? O Echinokokdur. Deməli söhbət Echinokokdan gedir. Digər qurdlarda isə əsas sahib olacaqdır insan. Amma bircə dənə Echinokokun əsas sahibi olmur insan, aralıq sahibi olur. Sonra bunun insanda törətdiyi xəstəlik Echinokokos xəstəliyi olur. Gəlin bunun həyat dövriyyəsinə baxaq. İlk öncə nə olur? Biz bilirik ki, əsas sahib it, pişikdir. Elə deyilmi? Bu həmin bizim qurdumuz yetkin fərddir. Əsas sahibdən yumurta şəklində ayrılır. Həmişə əsas sahibdə yumurta olur. Həmin bu yumurtalar pişikdə də ola bilər, özünün olduğu yerə düşdüyündən bu yumurtalar itin, pişiyin tüklərinə yapışır. Hər hansı bir insan gəlib bu itin, pişiyin belə deyək də sığallayır, əlini vurur, sonra əlini yumadan ağzına aparır. Həmin yumurtalar insan orqanizminə düşür. Eynən bu it pişiyin olduğu yerdə bitki bitirsə, inəklər, heyvanlar gəlib o otlardan yedikdə yumurtalar heyvan orqanizminə də düşür. İndi insanın da, heyvanın da orqanizminə düşmüş yumurtadan hökmən 6 qarmaqlı bir sürfə çıxır. 6 qarmaqlı sürfə mədəni deşərək qan vasitəsilə müxtəlif orqanlara gəlir. Məsələn, mal-qaranın bədəninə düşmüş finna böyüyür, müəyyən ölçüyə çatır. Hansı ki, bu inək kəsilir. Kəsildikdən sonra bu finnanı görən qəssablar götürür bu əti kənara atır. Həmin bu əti it, pişik yeyir. İt, pişik yedikdən sonra yenidən əsas sahibə yoluxma baş verir. Hansı ki, bu finnanın olduğu orqanlar bastırılmalıdır ki, digər yırtıcılar bundan qidalanmasın, qurdun həyat dövriyyəsi başlamasın. İnsanda isə insanın orqanları arasında bu finnanın böyüklüyü uşaq başı boyda olur və digər orqanlara epistaz verir. Bu ən riskli xəstəlikdir. Əməliyyat vasitəsilə qurddan, finnasından qurtulmaq olar. Təbii ki, bunun finnası 1 ədəd olmur, 1-2 ədəd olmur. Həddən artıq çox ola bilər. Bu da daha da riskli deməkdir. Sonra burada da qeyd edilib, Echinokokun başında 4 ədəd sormat, 2 cərgədə də yerləşmiş qarmaqcıqlar mövcuddur. Sonra başqa nə deyə bilərəm buradan? Bir də onu qeyd edim ki, həm öküz solterində, həm də Echinokokda finnanın içərisində başçıq və boyuncuq olur, amma buğumlar olmur. İnsan orqanizminə düşdükdən, yəni əsas sahibinin bədəninə düşdükdən sonra buğumlar yaranır. Növbəti keçək ikinci tipimiz olan sapqurdlar tipi. Gəlin baxaq görək sapqurdlar tipində ilk dəfə nələr yaranıbdır. Digər adı ilə nematodlar. Sapqurdlarda ilk dəfə 3 dodaq yaranmışdı. Cinsiyyətlilik var, ayrı cinsiyyətlilik, yəni dişi və erkək fərdləri. Anal dəlik yaranıb. Anal dəliyin olması qidanın bir istiqamətdə hərəkətini bildirir. Yəni ağız vasitəsilə qəbul edilən qida və indiyə qədər öyrəndiyimiz qurdlarda
ağızdan xaric olurdu, amma artıq buradan anus vasitəsilə, anal dəliklə xaric edilir. Qidanın bir istiqamətdə hərəkəti oldu. İlk bədən boşluğu protosellum əmələ gəlmişdi. Bunlardan dedik dişi və erkək fərdləri var. Hansı ki dişilər uzun olur, erkəklərin boyu qısa olur. Pilusdakı dişilərin quyruq hissəsi arxadan içəriyə qarına doğru qıvrılmış vəziyyətdə olur. Sonra keçək bunun həyat dövriyyəsindən danışaq. İnsan askaridinin. İnsan askaridi geoelementdir, bioelement deyil. Geoelement nə deməkdir? Geo yer deməkdir, torpaq deməkdir. Element isə qurddur. Yəni inkişafını bir hissəsini torpaqda tamamlayan qurd deməkdir. Deməli, bu necə baş verir? İlk öncə İnsan orqanizmindən biz bilirik ki, insan bunun yalnız insanda olur, əsas sahibidir. Əsas sahibdən qurdlar yumurta şəklində ayrılır. Yumurta torpağa düşür. Məsələn, yumurta torpaqda müəyyən qədər bir vaxt keçirməlidir. 9-10 gün vaxtını keçirdikdən sonra yumurtanın içərisində sürfə yaranır və biz buna yumurtada sürfə və yaxud da sürfəli yumurta deyirik. Həmin insan əlini torpağa vurduqda, yumadan birbaşa ağzına alsa, sürfələr onun həzm sisteminə düşür. İnsan bu sürfəni udur. İnsan bunu udduqda, udduğu sürfə gəlir bağırsağa. Sürfə buradan bağırsağı deşərək qan vasitəsilə qaraciyərə, qaraciyərdən ürəyə, ürəkdən sonra ağciyərə gəlir. Ağciyərə gəlmiş sürfələr ağciyərdə başlayır hərəkət etməyə, daha sonra traxeyalara gəlir. Burada da hərəkət edərək insanı öksürtməyə, axsırtmağa başlayır. Beləliklə insan axsırıb öksürdükdə sürfələr traxeyalar vasitəsilə ağız boşluğuna gəlir. Ağız boşluğuna gəldikdən sonra sürfə ikinci dəfə udulur. Bu zaman isə artıq sürfə ikinci dəfə udulduqdan sonra bağırsaqda yetkin insan askaridinə çevrilir, parazitə. İndi buradan bəzi belə suallar gəlir. Məsələn, insan yenicə torpağa qoyulmuş yumurtanı utsa yoluxma baş verə bilərmi? Təəssüf ki, xeyr, yoluxma baş vermir. Gərək yumurta müəyyən qədər torpaqda yaşasın, yumurtanın içində sürfəli yumurta yaransın, sonra insan onu utsun. Yoxsa yenicə torpağa qoyulmuşda biz görməyəcəyik ki, yoluxma halı baş versin. Bir də bayaqdan qeyd etdiyim bütün qurdların hər birində deyirik ki, dişi cinsiyyət orqanlarının sayı erkəklərdən azdır. Yəni erkəklər həmişə çoxludur, dişi orqanlar azdır. Amma bu qurdda dişi cinsi orqanların sayı 2-dir, erkək cinsi orqanların sayı 1-dir. Yəni dişi orqanların sayı erkəkdən çoxdur. Sonra keçək ardına. Askaridin həyat siklindən danışdım bu hissədən. İndi qeydləri demək istəyirəm. Məsələn, sual gələ bilər. İnsan askaridinin sürfəsi insanın ürəyinin hansı hissələrində ola bilər, hansı hissələrində olmaya bilər? Biz bilməliyik, ürəyin sol hissəsində həmişə təmiz qan olur və bu ağciyərə gəlir. Ürəyin sağ hissəsindəki kirli qan, yəni CO2 ilə zəngin olan qan vasitəsilə ağciyərlərə gəlir. Lakin ağciyərlərdə təmizləndikdən sonra ürəyə geri qayıtmır. Deməli, biz insan askaridini ürəyin sol hissəsində, yəni sol qulaqcıqda, sol mədəcikdə, həmçinin aortada, ağciyər venalarında rast gəlməyəcəyik. Sonra insan askaridinin sürfəsi miqrasiya zamanı insanın diafraqmasını neçə dəfə keçir? 3 dəfə keçir. Deməli, birinci dəfə ilkin udulan vaxtı keçir, ikinci dəfə məsələn, bağırsaqlardan ürəyə, ağciyərə gələndə keçir. İkinci dəfə udulanda da 3 dəfə keçir. Deməli, bu insan diafraqmasını 3 dəfə keçir. Sonra yenicə torpağa qoyulmuş insan askaridi insan tərəfindən udularsa heç bir yoluxma baş vermir. Sonra yetkin askarid aerob mühitdə, yəni oksigensiz mühitdə yaşayır. Yumurtalar isə aerob mühitdə, oksigenli mühitdə inkişaf edir. Gənc sürfələrdə, ağciyərlərdə, yəni aerob mühitdə yaşayır və ağciyərləri zədələyir. Sonra keçək biz sap qurdların
digər nümayəndələrindən danışaq. Bunlardan biri uşaq biz quyruğudur. Uşaq biz quyruğu nazik bağırsaqda parazitlik edir. Dişilər yumurtalarını düz bağırsaq ətrafına qoyur. Bu isə anal dəliyinin ətrafında qaşınmaya səbəb olur. Natəmizlik nəticəsində yoluxma baş verir. Yoluxma əsasən ağız vasitəsilə olacaqdır. Törətdiyi xəstəlik enterobioz xəstəliyidir. Növbəti qurdumuz isə əyribəş qurd və yaxud da ankilostomadır. Burada sahib dəyişilmir, insan orqanizmdə inkişafını tamamlayır. Yoluxma iki cür ola bilər. Yoluxmanın biri ağız vasitəsilə ola bilər. Digəri isə çılpaq ayaqda torpaqla gəzsək, torpaqda. Sürfələr ayaq dərisini deşərək birbaşa qana daxil olurlar. İndi buradan bəzi qeydlərimiz var. Qandamar sistemində sürfələrinə rast gəlinən parazitlər. Exnikokdur, insan askarididir, ankilostomadır. Parazitləri biz helmintləri kateqoriyalara bölürük. Bunlardan biohelmintlər inkişafını sahib dəyişməklə gedirlər. Bir neçə aralıq və əsas sahib olur. Bunlara misal olaraq qaraciyər sorucusu, öküz soliteri və exnikok aiddir. Geohelmintlər inkişafını bir sahibdə, lakin müəyyən bir hissəsini torpaqda keçirənlərdir. Bunlara insan askaridini, ankilostomanı misal göstərə bilərəm. Sonra əlaqə və yaxud da təmas helmintləri var. Yoluxma birbaşa təmas və ya ev əşyaları vasitəsilə baş verir. Buna da uşaq quyruğunu, biz quyruğunu misal göstərmək olar. Bu hissələrdən imtahana suallar gələ bilər. Mümkün qədər əzbərləmək lazımdır. Keçək üçüncü və sonuncu tipimiz olan həlqəvi qurdlar tipindən danışmağa. Həlqəvi qurdlar tipində də ilk dəfə ikinci bədən boşluğu sellom əmələ gəlib, hansı ki protosellom isə sap qurdlardaydı. İlk dəfə bunlarda qan-damar sistemi yaranıb, özü də qapalı qan-damar sistemi, tənəffüs sistemi də əmələ gəlibdir. Qum qurdunda qəlsəmələr, ifrazat sistemi qarın sinir zəncirindən mövcuddur. Deməli, bunlarda düyünlü sinir sistemi yaranacaqdır. Keçək bunların azqıllı qurdlar nümayəndəsindən olan soğulcandan danışmağa. Soğulcanın bədəni 180 boğumdan ibarətdir. İlk 4 və son 4 boğumda ifrazat borusu olmur. Bir boğumunda 2 ifrazat borusu olur. Arxa özündən sonraki boğuma açılır. Bu nə deməkdir? Hansı ki, bura diqqətlə fikir verin. Məsələn, bizim burada nəyimiz var? Hər hansısa bir orqanımız var. Bu hissədə. İfrazat orqanı. Lakin burada olan ifrazat orqanının axarı görürsünüz buradadır. Eynən burada olan axar isə digərində olan ifrazat orqanının axarıdır. Məsələn, 15-ci boğumda olan ifrazat orqanının axarı 16-cı boğumu açılmış olur. Sonra sinir düyünləri udlaqdan başlayır. Mən indi burada səhvlik etmişəm. Udlaqdan başlayır. Hər boğumda 2 düyün olur. Daha doğrusu burada mən bir şey qeyd etməmişəm. Hər boğumda deyəndə, yəni udlağın başladığı boğumda 2 düyün olur. Bu necə baş verir? Məsələn, tutaq ki, belə boğumları çəkirəm. Təbii ki, ortalarda davam edir. Bir də sonuncu boğum var. Deməli, tutaq ki, bizim udlağımız buradadır. Udlağın olduğu boğumdan başlayır. Udlağın əvvəlində, bir də sonuncu boğumda heç vaxt sinir düyünü olmur. Deməli, bizim udlağın olduğu boğumda həm udlaq altı, həm udlaq üstü düyün və hər boğumda bir ədəd boğumun hər birinə bir düyün düşərək qarın sinir zəncirindən ibarət sinir sistemi var. Deməli, bir də qeyd edirəm, udlaq olan boğumdan başlayır. Udlağın altında və üstündə olacaqdır 2 ədəd, yəni bir altda, bir üstdə. Digər boğumlarda isə yalnız qarın hissədə bir ədəd boğuma rast gəlinəcək. Udlaqdan öndə və sonuncu bədənin sonunda olan bir boğumda olmayacaqdır. Həzm sistemindən danışsaq, həzm sistemi ağız, qida borusu, çinadan, mədə, bağırsaq və anal dəlik vasitəsilə xarica açılır. Çoxalması hermafroditdir, lakin çarpaz mayalanma gedir. 2 yumurtalıq və 4 toxumluq və 4 toxum qəbul edən orqanı vardır. Bunlarda
Sonra qan-damar sistemi qeyd etmişdik ki, qapalıdır, ürək yoxdur. Qan bel qan damarı ilə önə, qarın qan damarı ilə isə arxaya doğru hərəkət edir. Dəri əzələ kisəsindən danışsaq, dərinin üzərində, baxın, epidermisin altında birinci həlqəvi əzələlər olur. Onun altında isə uzunna əzələlər rast gəlinir. Həlqəvi əzələlər, deməli, bax, bu hissəni yadda saxlayın. Həlqəvi əzələlər yığıldıqda bədən uzanır, uzunna əzələlər yığıldıqda isə bədən qısalır. Hansı əzələ yığılırsa, digəri boşalmış vəziyyətdə olmalıdır. Burada da soğulcanın gördüyünüz kimi bədənlərinin hərəkətləri var. Bir tərəfdən eninə, uzunluğa yığır, açır və beləliklə torpaqda oyuqlar yaradır. Bu şəkildə də hərəkət etmiş olur. Sonra keçirik növbəti çox qıllı qurdların nümayəndələrindən olan qum qurdu, nereid haqqında danışmağa. Qum qurdunun hər buğumunda bir cüt ətraf birləşir. İlk dəfə qəlsəmə yaranıbdır qum qurdunda. Hansı ki, bunu görürük, qum qurdu buradadır. Sonra nereid var. Nereid də gördüyünüz budur. Tənəffüs orqanı yoxdur. 2 cüt gözü var. Yəni 4 ədəd gözü var. Bir cüt lamisə çıxıntısı olur. Sonra tip zəlisi var. Zəlilərin nümayəndəsi. 2 sormacı var. Ektoparazitdir, yəni xarici parazitdir. Ağız vasitəsilə hirudin fermentini sintez edir və qanın laxtalanmasının qarşısını alır. Bir də ki, bunlarda tip zəlisində dişlədiyi yerdə belə 3 formada, bax, bu şəkildə kəsik olur. Bu da bizim qurdlardan dərs izahımız.